Birisi təqdim edin. Mən Babaxanova Almaz Qazı Məhəmməd qızı Binəqədidə 3-cü mədəndə yaşayıram. Kanalımıza şikayətiniz nə ilə bağlı müraciətiniz? Deməli, mən tək anayam. Oğlum 27 yaşında əsəbi xəstədir. Uşaq serebral iflici və epilepsiya xəstəsidir. Əqli gerilliyi var. Evdə bacıma məxsus olan bir evdə qalırıq. Məndən başqa 2 bacım var. Bacılarımdan biri şizofrenik xəstədir, həm də ki, qulaqları eşitmir. Yəni, 2 xəstə ilə bir yerdə yaşamaq qeyri-mümkündür də, alınmır. İkisi pasiyanı bir-birləri ilə başa düşmürlər. Bacımın qulağı eşitmir, oğluma başa düşmür, oğlum anlamır, yəni əqli gerililiyi var. Mən də oğlumun birinci qrup əlil kimi, yəni təyin olunmuş 140 manat təqaüd alırım. O 140 manat təqaüdlə dolana bilmirik biz. 83 manatda sosial yardım alırıq. İndi bu aydan sosial yardımımız kəsilib, hələm elektron müraciətə keçib almamışıq. Deməli, ev istəyirəm. 10 ildir mənə bildirilib. Çünki ev hələ Qarabağ əlləri üçün nəzərdə tutulub, belə deyiblər mənə. Birinci qrup əlil kimi oğlum 140 manat təqaüd alır. Biz o təqaüdlə dolana bilmirik. Bacıma məxsus olan evdə qalırıq. Məndən başqa 2 bacım da yaşayır burada. Bacılarımdan biri ruh xəstəsidir. Şizofrenik xəstədir. Həm də qulaqları eşitmir. 2 xəstə bir yerdə yəni yaşaya bilmirdi. İkisi də əzab çəkir xəstələrin. Bacım da əziyyət çəkir, oğlum da əziyyət çəkir. Mən özüm də 2 dənə xəstə ilə dolanmaq mümkün deyil. 2008-ci ildən ev növbəsinə dayanmışam oğlumun xəstəliyi ilə əlaqədar. Amma ki, dəfələrlə müraciət etməyimə baxmayaraq, artıq ev fondunun olmadığı mənə bildirilib. Ona görə mən xahiş edirdim ki, heç olmasa həyətdə bacıma məxsus olan evin həyətində oğluma bir otaqlı sığınacaq kimi mənzil tikməyə yardım etsinlər mənə. İndi kanalınız vasitəsilə kimlərə müraciət etmək istəyirsiniz? Üzülkünlər Kanal vasitəsilə müraciət etmək istəyirəm. Mehriban xanıma, vitse prezident Mehriban xanıma müraciət etmək istəyirəm. Oğlumun xəstəliyini nəzərə alaraq, mənim imkansızlığımı nəzərə alaraq bizə yardım etsin, bizə kömək etsinlər. Deməli, mən imkanlı şəxslərdən xahiş eləyirəm, üzümü tutub onlara deyirəm, ayda 140 manat təqaüdlə, oğluma verilən təqaüdlə dolanmaq olmur. Yəni, kömək eləsinlər mənə. Həyətdə ev tikməyə, sığınacaq kimi oğluma ev tikməyə yardım etsinlər, kömək etsinlər mənə. Mən işləyə bilmirəm, çünki oğlum özünə qulluq və qayğı göstərə bilmək imkanına malik deyil. Daim nəzarətə ehtiyacı var. Məhkəmənin qərarı ilə də mən oğluma qəyyum təyin olunmuşam. Ona görə işləyə bilmirəm. Əlim heç yerə çatmır, çarəsizəm. Tək qadınam, yəni valideynlərim də yoxdur, yanımda elə bir insan da yoxdur ki, mənə kömək eləsin. Çox xahiş edirəm, imkanlı şəxslərdən mənə kömək eləsinlər. Binəqədi qəsəbəsi, 3-cü mədən, korpus 145, ev 21 ünvanda yaşayıram. Telefon nömrəm 411-2302 ev nömrəsi, 050-763-1331. Bir yerin ağrıyır, nə problemin var? Nəsə istədiyin var, ürəyin nə istəyir? Bir də əstəyirdim, bir də onu aşın qanı istəyirdim. Ev yox, evin yoxdur sənin? Yəni, mən burada qalın, batın önəm qalə. Kəm batın önəm qalə. Onu unutun. Kəm...